1990-cı ilin 20 yanvar şəhidi olan Fərizə Allahverdiyevanın anası Bağda Nəbiyeva Kanal 13 TV-yə öz şikayətini bildirdi. Belə ki, Bağda xanım Əmlak Komitəsinin sədri Kərəm Həsənovla görüşmək istəyir. Onun oğlu bir ildir ki, həmin qurumdan işdən azad olunub. Gəldin, ay xala, sənin dərdin nədir? Niyə mən şəkər xətəli tuturdum fikirdən, sirişdən? Zakir şəkər xətəli, 54 yaşındadır, şəkər xətəli, fubaldır işte bu boyda. Hansı paşa evi deyirsiniz xala? Hansı paşa evi yazmışsınız? Kimə yazmışsınız məktubu? Kərəm Həsənova. Kərəm Həsənova. Buradakı əmləkada. Əmlak komitəsində. Demək, buradakını hamısını apardı, bir dənə mənim oğlum qaldı. Belə olar mı ağala? Xoş, ailəyələ bir yerdə apardılar da onları. Ailə yox, haradakı neçə yüz nəfər idi, 50 nəfərdir. Buranı bağladı, hamısını verdi ora. Qarib müəllim dəftərinin böyüyü döydü, işləmiş olarsan, Tofan Nazirində. Mənim oğlum 35 il orada işləyir, nətər mən onu kənarda qoydum. Adım Bağda xala gedəm, gördüm o... Mən qənirədən onu istəyirəm ki, məni görüşdür o kişi ilə üzbəyir. De sual verəcəm, mənim oğlumu niyə qoydun kənarda? Ya mən öləcəm, ya qısasım alacaq. Siz bu oğlunuz işləyib Əmlak Komitəsində? Əmlak Komitəsində işləmir. Hamısı gedib, mənim oğlum kənarda işsiz qalıb. İşsiz qalıb, hə, başa düşdüm. Bir il işsiz qaldı. Mən indi təzəliklə bir ildir, bir ildən sonra kənd təsərrüfat nazirində işsiz. İndi təzə düzəldi? Təzə düzəldi. Neçə il işsiz qaldı bəs? Bir il işsiz qaldı, ondan da şəkər xəstəliyinə tutdu fikirdən. Bütün günü bayırda otururdu. Bir oğlu var, hər bir xidmətli idi. Öyüdə heç kəsi yoxdur. Pul gətirən olmasa, nədər dolanırsa, abala. Və sən onu fikirləşmədən, niyə 35 ilincisini qoydun kənarda? Qənirə pasaya deyəcəm ki, mən o kişi ilə görüşdür, üzbəyüz. Axşam nazir gəlir, Bağda xanım. Zakir müəllimə deyərsən, səhər Qadırlar şöbəsinə gəlsin. Zakirin evi yaxındır, əmlək oradadır. Zakir də Qaqarın masunun yanında olur. Bu, evləri yaxındır, poçtun üstündə evi. Deyir, ana, piyada getdim, səhər 9-da getdim, nə deyirsə yaxşıdır. Hələ vakant yerimiz yoxdur, olanda deyərik. Bir il keçib. Akşi, buradakı 50 nəfər hamısı gedib ramı. Olanı da bağlayıbsan. Bu 50 nəfərin birini bu qurda qarol mu qurubsan? Adama sual verməzlər, səbəbi nədir? Mən onun səbəbini bilməkdir. Ya o işləməlidir, ya mən öləcəm. Kimdən gedir söhbət? Mənim oğlumun niyə işləməlidir? Kərəm Həsənovdan. Hə, Kərəm Həsənovdan. Mənim oğlumun niyə kənar başlamışdır? Nə əsas verdi kənar başlamışdır? Mən onu deyirəm də, mən də telegram alırdım. Məktub yazdım. Poçta indi var, orada yazılmadım. Oradan geçsinlər, ölgənsinlər gör, vermişəm ya yox. Deyək ki, təşəkkür edirik, siz bizə məktub yazıbsınız. Mən təşəkkür edirik. Amma cavab da verməyib ki, niyə oğlu işləb çalışsın? Cavab verməyib ki, xala, gəl buraya, görəm sənin ürək sözün nədir, nədir sənin problemin? Və sən nəyə qoyurlar səni oraya? Və mənimki niyə öldü, sizin qorunuzda öldü, sən stol qazandın, hazır oturub işləyirsən, mənimki işləməlidir, niyə mənim kənarda qaldı? Belə haqsızlıqlar var, mən də deyə bilmirəm. Bəs Qənirə xanıma deyirsiniz də, siz ki, oğlunuz belə... Yox, onu deməmişəm. Dedim, nömrəni istəyirəm, sana ehtiyacım var. Ürəyimdə sözüm var deməyə. Dedi, Allah, məndən ələqə saxlayarsın. Danışdınız mı Qənirə xanıma? Yox, danışmamışam. Nömrəni verdi. İndi çıxdıq oradan tədbirdən. Orada mağa verib. Orada üç dənə nömrə verdi. Dedim, sana mənim nə yemək istəyirəm, nə səndən yardım istəyirəm. Mənim yalnız, dedim, mənəvi haqqıma zada istəyirəm ki, məni qani eləsin, görüm. Bunun səbəbi nədir? O kişi ilə məni görüşdür. Heç nə istəmirəm. Bizə deyəcəm, mənim telegramımı niyə çıxıb, götürdüm, cavab vermədim. Niyə demədim, axala? Gəl, görək, nədir sözün söhbətin? Bu oyda da uzanmazdı, gedərdim, deyəmək, axala. Pirişini bu da ona görə də qotumədim. Bu adam əgər pis işləyirdi 35 il, 40 il yəli, 40 ilə tələbə vaxtından işləyirdi. 40 ildir, 40 ilə yaxındır. Həmən məmlək üzrə komitədə? Yox, torpaq nazirində. Aha, torpaq üzrə. Bu əmləkə təzə veriblər. Və sən o yaxşı işləmirdi, o nəyə yaxşı 40 il burada qalır. 100 nəfərdi, 150 nəfərdi, 200 nəfərdi, nə bilim, o torpaq nazirində işləyəm. Onların hamısı niyə getdi, mənim oğlum qaldı orada? Mən istəyirəm qəndirilmə,
Deyim, xaric edirəm, mən o kişiyi görürüm. Mən onun qabağında oturup bir cəkəmdə söz verəcəm. Mənim oğlumu çağır, görün mənim səbəbimdə mənim oğlumu ikəmdə. Sənin yerində oturmalıydı. O qorxdu ki, bas filan toğulan da Ali təcrübəli. Qəşək savadı var. Gələr yerimə keçər sonra. Bizim heç yerdə gözümüz yoxdur. Ancaq öz savadımızla xariyə qoyurlar, daş kim orada da oturur işləyir. Hası işləyir 35 il bir müəssisədə, tələbə vaxtından işləyir. 17 ildə idarə rəisi işləyir. Ondan da pensiya çıxmalıydı, ayda məsələn 1200 bin. Belə çıxardanda o heç pensiya da alınmaz. Səni, məni kimi 140 manat pensiyalar. Niyə mənim oğlumun 40 il stajı hədər versin?